Arkadaş, bu bunların yaşadığı şərait. 4 tane uşaq böyükür bu evde. İkisi kızdı, ikizdi. İkisi de oğlan, 4-ü de məktəblidir. Kanalımıza Səbirabad rayon Həsən Ağayev küçəsinin sakini Mirağa Əliyev müraciət edərək deyir ki, onlar baxımsız vəziyyətdə 4 məktəbli uşaqla birlikdə bu şəraitsiz evdə yaşam savaşı verirlər. Şikayətçi deyir ki, onların sosial yardımını həyat yoldaşı işləmədiyi üçün kəsiblər və yoldaşı işləyərsə sosial yardım veriləcəyi bildirilib. Heç bir yerdən gəliri olmayan vətəndaş aidiyyatı qurumlara səslənərək onlara köməklik edilməsini xahiş edir. Arkadaş, bu bunların yaşadığı şərait. 4 tane uşaq böyükür bu evde. İkisi kızdı, ikizdi. İkisi de oğlan, 4-ü de məktəblidir. Sosialların kəsiblər, deyirlər ki, sizə sosial düşmür, yoldaşın işləməlidir. Yoldaş yazır bu 4 tane uşağına harada işləsin, nə tər işləsin. Uşaqlar da bakıyor, harada dərslərinlə məşğuldurlar. Bu da evin şəraiti var, buradan su açıqdır, promo yağış, zat hamısı içəri vurur. Yalandan tutublar böyrün başını. Bu da evin içidir kardeş, bak yorun döşeler hamısı yerde. Buranın ışığı yanır. Yandırım ya zahmet.